Bu gün Azərbaycan Milli Kitabxanasında 23 aprel Ümumdünya kitab və müəlliflik hüququ gününə həsr olunmuş konfrans keçirildi. Cəmiyyətin intellektinin formalaşmasında kitab və mütəalliyənin rolu mövzusunda olan konfrans Mədəniyyət Nazirliyi, Milli Kitabxana, Xarici İşlər Nazirliyi və UNESCO üzrə Milli Komitənin birgə təşkilatçılığı ilə baş tutdu. Tədbirdə çıxış edən Milli Kitabxananın direktoru Kərim Tahirov bildirdi ki, Ümumdünya kitab və müəllif hüququ gününün qeyd olunması qərarı 1995-ci ildə UNESCO tərəfindən verilib. 1995 16-cı ildə bütün dünyada keçirilir. Milli Kitabxana Mədəniyyət Nazirliyi ilə birlikdə demək olar ki hər il Bu səhədə tədbirlər həyata keçirilir bu bayram münasibəti ilə, tədbirlər keçirilir və eyni zamanda nəinki burada biz rayonlara gedirik, rayonlarda kitabı təbliğ etmək üçün, kitabı insanlara yaxınlaşdırmaq üçün, gənclərimizə əl çatan eləmək üçün tədbirlər keçiririk. Yadçılar aparırıq, gənc şairlər aparırıq. Onlar şeir günləri keçirilir, kitab təqdimatları keçilir. Çox təəssüf ki, bu il pandemiya ilə əlaqədar ancaq milli kitabxanada belə bir məhdud tədbir keçirə bildik və burada əsas məqsəd nə deməyim? Əsas məqsəd kitabı insanlara əlçatan eləmək, yaxınlaşdırmaq, kitabı insanlar arasında geniş təbliğ eləmək, kitabı kütləviləşdirmək və kitabı və mütaliəni kütləviləşdirməkdən, populyarlaşdırmaqdan ibarətdir bu da məqsəd. Belə kitab günlərinin keçirilməsi çox vacib əhəmiyyətə malikdir və bütün dünyada Azərbaycan xalqının sivil bir xalq olduğunu nümayiş etdirir. Çünki bu gün əgər biz Azərbaycan Kitabın təbriği nə qədər iş, belə işlər görsə, milyonlarla nüxsə tirajla cənab prezidentin sərhancamı ilə kitab dövlət səviyyəsində çap olunur. Kitabxanalara təmannasız olaraq 25 min nüxsə tirajla çap olunur və insanlara, kitabxanalara pulsuz paylanılırsa. Amma bizim düşmənlərimiz, bizim erməni vandalları, bizim Qarabağda olan 927 kitabxanada 4 milyon 600 min kitabı yandırıblar, məhv eliyiblər. Bu da onların üzüdür. Bu isə bizim gördüyümüz işdir, o onların gördüyü işdir. Kərim Tahirov Qarabağ üçün də kitab toplanması prosesinin davam etdiyi bildirdi və hər kəsi bu aksiyaya qoşulmağa dəvət etdi. Azərbaycan prezidenti hörmətli cənab Ali başqamandan onun dediyi kimi Qarabağdakı o 927 kitabxana bərpa olunacaqdı və biz də Milli Kitabxana olaraq Mədəniyyət Nazirliyi ilə birlikdə həmin kitabxanaların fondunu bərpa eləyəcəyik. Və biz Mədəniyyət Nazirliyi ilə bu sahədə bir kampaniya başlamışıq və bu kampaniya ilə əlaqədar bizdə çox böyük kitab toplama işləri həyata keçirilir və mən bütün ictimaiyyətə, bütün insanlara hamıya müraciət edirəm ki, onlar da bu kampaniyaya qoşulsunlar. Kitab toplama kampaniyasında kitabları gətirsinlər. Milli Kitabxanada xüsusi yer ayrılıbdı, o kitabları bizə topluyuruq və inşallah cana Prezident o kitapanların binalarını bərf sonra biz onların fondunu gedib orada yaradacağız. Ben istiyorum ki, gençlerimiz hususuyla bu işe koşulsunlar. İstənilən kitabı, latınla, kirilinle, rus, İngiliz nedir dil doğru olsun, Azerbaycanın e, yerde gençlerimizin okuyabileceği biləcəyi kitabları hamısını biz oraya aparmağa hazırıq. həç ki onları gətirib bizə təqdim etsələr və biz artıq burada xüsusi ilə bir o işlərlə məşğul olan xüsusi şöbə yaratmışıq. Onlar o kitabları topluyurlar. Xeyli kitab toplanıbdı və buna qoşulan kampaniyalar da var, buna qoşulan təşkilatlar var, buna qoşulan ayrı-ayrılıqda yazıçılarımız, şairlərimiz, alimlərimiz, yollarılarımız var. Mən istərdim ki, hamı qoşulsun. Xatırladaq ki, Azərbaycanda Ümumdünya kitab və müəllif hüququ günü Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə 1998-ci ildən qeyd edilir.